Avtovağzal metrosuna 5 dəqiqəlik məsafədə yeni bir 2 mərtəbəli həyətlə maşın girən kupçalı 4 otaqdan ibarət gözəl həyət evi çəkib göstərirəm sizə. Evin çöl fasad görünüşünü görürsünüz. Sərbəst şəkildə maşın həyətlə daxil ola bilir. Xırdalan şəhərində yerləşir. Xırdalan şəhərinin girişində qeyd etdiyim kimi avtovağzal metrosunun 5 dəqiqəlik məsafəsində. Avtovağzala çox yaxın ərazidədir. Ev yeni tikilidir, qoşa daşla tikilib. Hər iki mərtəbədə hamam tualeti var. Bütün otaqlara gün işığı düşür. Genişdir otaqları. Qiymət də çox yaxşı qiymətdir. 75 min manata satılır. Həmaçın telefon nömrəsini görürsünüz ekranda, zəng vurun, gəlin bu evə baxın. Məhdud sayda evlər qalır. Sağ olun.